من سلام میرم بو ایرانا، اول آذربایجانا، تبریزه، اونا ساوایا، ازم شاسوانم، بعدن شاسوانم، ابراهیم کتابدارن ننسیم، داغ دیده ننسیم، جیار یانمش ننسیم، منم اوشاقمی گلولانی بروپلار یرگینین باشیندان چیخیبدی. İki dənə uşağı vardır. Sevdam o soğand. İbrahim'i kitaptar. Elleri cibində. Çıxıb məqazəsinin qabağına. Əli cibində. Heç yana getməyib. Qulüleylə vurublar ürəginin başından. Ey millət! Mən bu dağı nəcir çəkim. Millət, mən bu dağı nəcir çəkim. Mən yaralıyam.